Qazaxın nəzarətə götürülən kəndlərindən Prezident İlham Əliyevə məruz olunub. Rayonun Bağani Sayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhaclı kəndlərinin ərazilərində Azərbaycan bayrağı ucaldılıb. Möhtərəm Prezident, Cənab Ali Başkomandan məruz edirəm ki, əmrinizə uyğun olaraq Qazax rayonunun Bağani Sayrım, Aşağı Əskipara, Xeyrimli, Qızılhaclı kəndlərinin ərazisində tarixi torpaqlarımızda müqəddəs sərhədlərimiz mühafizəyə götürülmüşdür. Hal-hazırda burada şanlı İsrail bayrağımız dalğalanmaqdadır. Məruzə etdi General Mayor Sultanov. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan.